2023-cü ildə Azərbaycanla Cənubi Koreya arasında ticarət dövriyyəsinin dəyəri 430 milyon dollar təşkil edib. Amma bu rəqəmin artırılması üçün hər iki tərəfdə imkanlar var. Aspromo'nun icraçı direktoru Yusif Abdullayev Cənubi Koreyadan ölkəyə alıcı missiyası çərçivəsində təşkil edilən tədbirdə bildirib ki, ticarətin əsas hissəsini idxal edilən avtonəqliyyat vasitələri təşkil edir. Cənubi Koreyanın İdxalçılar Assosiasiyasının sədri Kim Byung Kwansa ölkəsinin Azərbaycandan dəmir və alüminium eləcə də metal məmulatlarının idxalında maraqlı olduğunu deyib. Turizm sahəsi də çox önəmlidir. Burada həm birbaşa uçuşun olması, vaxtikən bir charter uçuşlar olurdu, ancaq ofislər olsun ki, indi birbaşa uçuşlar yoxdur. Bu da eyni zamanda biznesin, ixracın və idxalın investisiyaların artımına öz töhfəsini verə biləcək. Cari ilin iyun-iyul ayında Koreyanın ən böyük qida sərgisində iştirakımız nəzərdə tutulub. Cənubi Koreya ən böyük idxalçı ölkələrdəndir. Azərbaycan məhsulları bu bazara daxil ola bilər. Bu ölkəyə zəngin təbii sərvətlərə malik ölkədir. Azərbaycan Cənubi Koreyaya həmçinin ət və süd məhsulları, içki ixrac edə bilər. Bizim bu məhsullara marağımız var. Bununla yanaşı Azərbaycan şirkətləri ilə əməkdaşlıq etməkdə, Azərbaycan məhsullarının Cənubi Koreyada tanıtımı üçün səfərlərin təşkil olunmasında maraqlıyıq.